Salam, hamınızı salamlayırıq. Mən Könül Məmmədova və İlhamə Məmmədova bacıları. Sizə bugün Ərfa Birlik Şirkətinin möhtəşəm aksiyasından danışmaq istəyirik. Kataloqumuz, 5 nömrəli kataloqumuz cəmi 2 həftədir, amma o qədər gözəl aksiyası var ki, o 2 həftə göz qırpımında uçub gedir. Deməli, aksiyamız başlayır 29 martda və bitir 11 aprel tarixlərində. Bütün yeni qeydiyyatdan keçən məsləhətçilərin hamısına şirkət 30 manat pul hədiyyəsi verir. Və bu 30 manatı qazanmaq üçün siz nə etməlisiniz? Cəmi kataloqdan 94 manatlıq sifariş yerləşdirməlisiniz. Və bu halda sizə şirkət 20% endirim də verib, 30 manat pul hədiyyəsi də verib. Deməli, sizin ödəyəcəyiniz məbləğ cəmi 46 manat olacaq. 94 manatlıq sifarişə 46 manat ödəmək, bu özü 48 manat qazanmaq deməkdir. Yəni, bu hələ son deyil. Əgər siz növbəti kataloqda Greenleaf paraşoklarını hədiyə qazanmaq istəyirsinizsə, onda 113 manatlıq sifariş verib, 20% endirim alırsınız və anında sizin hesabınızdan 30 manat silinir və siz 61 manat ödəniş edirsiniz. Və növbəti kataloqda 30 manatlıq sifariş yerləşdirməklə Green Home seriyasının çox gözəl paraşokunu, yuyucu vasitəsini hədiyə qazanırsınız. Fabirlik şirkəti möhtəşəm bir şirkət olduğu kimi, aksiyalar da möhtəşəmdir. Bütün məsləhətçiləri düşünür və onlara həmişə gözəl aksiyalar təşkil edir. Siz də bu aksiyalardan istifadə etməyi unutmayın. Çünki 30 manat yox, heç 1 manat da sizə heç kəs gətirib elə-belə vermir. Amma şirkət, fabirlik şirkəti pulu var ki verir. İstəyir ki, məsləhətçilərinin də bol-bol qazancı olsun. Hamınıza uğurlar arzu edirik. Xeyirli alış-veriş.